kredit borclarını ödəyiblər. Şəmkir rayon Ştəfəkənd sakini Zərlinin Haciyeva polisiə ərizə ilə müraciət edərək atasına məxsus hər birinin dəyəri 1000 manat olan 2 iynəyin tövlədən oğurlandığını bildirib. Keçirilən əməliyyat-axtarış tədbirləri qısa müddətdə öz bəhrəsini verib. Polis oğurluğu törətməkdə şübhəli bilindən Əvəz Mahmudov və onun dostu Səfər Nağıyevi saxlayıb. Əvəz Mahmudov zərərçəkən Oruc Hüseynovun nəvəsidir. Həmin oğlunun törədən 1989-cu il təvəllüdlü Şəmkir rayonunda bəkəndə yaşayan Nağiyev Səfər Nəvrüzoğlu və 1993-cü il təvəllüdlü həmin kənd sakini Mahmudov Əbəs Azadovlu olmuşdur. Gənclər oğurladıkları malqaranı Zəyən qəsəbəsi arasındakı bazara gətirərək orada 200 manata satıblar. Əldə etdikləri pulu isə dədə malı kimi öz aralarında bölərək banka olan kredit borclarını ödəyiblər. Sentrdə çay içdə otmuşduq. Əvəzin babasının evi idi. Oğul çıxın getdi, ordan apardıq. Çox məntəqədir. Kreditim var idi heç nə. 100 manatım 10 oldu, 100 manat. Mən, mən də getdim 40 manatını kreditə keçirdim, heç nə 60 manat da xaçdım. Babasının evindən oğurluq edən Əvəz Mahmudov əməlinə görə peşman olduğunu bildirib. Saxlanılan şəxs onu oğurluğa dostunun vadar etdiyini deyib. Babam övüdü, getdi, damdan aşağı. Səfər elə deyapardıq, ikisini 200 manata satdıq, zəhmət. Faqla bağlı Şəmkir rayon polis şöbəsində cinayət işi başlanıb, istintaq aparılır. Polis zərərçəkənlərin sayının artacağını istisna etmir. Vəfa Şayırova, Natik Hüseyn, Şəmkir. Mağazadan oğurluq etmək istədi, amma alınmadı. Arzusu gözündə qalan oğru hadisəni törətmək istədiyi yerdən birbaşa polis şöbəsinə aparıldı. Kürdəmirdan hazırlanan xəbər.